Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. İranda sentyabr ayından başlayan fasiləsiz şəkildə davam edən xalq etirazları, hakimiyyətin bütün təbliğatına, təhlükəsizlik qüvvələrinin getdikcə artan zorakılıq və təzyiqlərinə rəğmən səngimək bilmir. Xüsusən Məhsa Əmini adlı gənc qadının küçə etirazlarının başlamasına təkən rolunu oynamış ölümünün 40-cı günü əhalinin hakimiyyət əleyhinə çıxışlarının daha da güclənməsi ilə əlamətdar oldu. Bununla bərabər, son dövrdə baş vermiş bəzi olaylar etirazların keyfiyyətcə yeni mərhələyə daxil olmasından xəbər verir. Söhbət son günlər ölkənin Qərbi Azərbaycan və Mazandaran, daha öncə isə Sistan və Bəluçistan əyalətlərində baş verən hadisələrdən gedir. İran hakimiyyətinin etirazçılara qarşı zorakılıq və baskıları, o cümlədən əhaliyə qarşı odlu silahdan istifadə edilməsi əks nəticə verir və xalq dirənişinin daha da artmasına səbəb olur. Başqa sözlə, rejimin xalq etirazlarını boğmaq sayəsində dəfələrlə sınaqdan keçirilmiş ənənəvi taktikası bu dəfə özünü doğrultmur. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə, kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.